77-ci sualda 8-ci əsr Frank və Xəzər xaqanlığına aid ümumi cəhətləri soruşur. Təbii ki, 8-ci əsrdən söhbət gedir. Biz 8-ci əsrdə Franklarla Xəzərlərin ümumi cəhətlərində, yəni cavabların üstündə izah eləyə bilərik. A bəndində yazırlar Kiyev knyazlığının qarətçi yürüşlərinə məruz qalması. Biz bilirik ki, Kiyev knyazlığı 9-cu əsrdə yaranıb və 8-ci əsr aidiyyatı yoxdur. Həm də Kiyev knyazlığının Xəzər xaqanlığına son qoyduğunu bilirik, ora yürüşlərini bilirik, amma Franklarla elə bir mövzu keçmirik. B bəndində Bizansla uzun sürən müharibələrin aparılmasından söhbət gedir. Təbii ki, 8-ci əsrdə Frank mövzusunda və Xəzər mövzusunda keçirik. Həmin dövrdə Xəzərlərin Bizansla əslində əksinə müttəfiq olduğunu görürük biz. O cümlədən də Frank dövlətinin Bizansla müharibə apardığını ümumiyyətlə keçmirik, uzun müddətli özdə. Yəni, müharibələr aparmayıblar. Xəzər xaqanlığı əksinə Bizansla müəyyən dövr ərəblərə qarşı da müttəfiqlik eləyibdir. C bəndində iudaizm dininin rəsmi dinə çevrilməsi. İudaizm dininin rəsmi dinə çevrilməsi Xəzər xaqanlığına aiddir. 790-cı ildə Obadi, Franklarda Xlodvigin dövründən xristianlıq olduğunu bilirik və Franklarda iudaizm dini dövlət dini olmayıb. D bəndində ilk qanunlar toplusunun qəbul edilməsi 8-ci əsrdə. Biz bilirik ki, Franklarda ilk qanun toplusunu qəbul edib Xlodvig və Xlodvigdə 5-ci əsrin sonu 6-cı əsrin əvvəli fəaliyyət göstərib. Ona görə 8-ci əsr aidiyyatı yoxdur. D bəndində ərəblərin Avropada irəliləməsinin qarşılığını alınması sualı yazılıbdır 8-ci əsrdə. Biz bilirik ki, 7-ci əsr və 8-ci əsr bütünlüklə biz Ərəb-Xəzər müharibələri haqqında danışırıq və Xəzərlər daim istər 7-ci əsrdə Bələncər döyüşlərində olsun, istər Savalan Hilat döyüşlərində olsun, Ərəblərin Dərbənddən şimala keçməyinin, daha doğrusu Şərqi Avropaya yürüş eləməyinin, yəni qarşısını kəsibdir Xəzərlər. Yəni bu Xəzərlərə aid olan bir məsələdir. Franklara gələndə 8-ci əsrdə siz bilirsiniz ki, Karl Martelin dövründə 732-ci ildə Poitiers döyüşü olur və Frank dövləti Ərəblərin Qərbi Avropaya yürüşünün qarşısını alır. Yəni Poitiers döyüşündə Ərəblərin Qərbi Avropaya yürüşünün qarşısını alır və Ərəblər yekan olaraq İspaniyada möhkəmlənə bilirlər. Deməli bizim cavabımız təbii ki Y variantı burada düzgündür. Növbəti sualımız 78-ci sual Amerika Birləşmiş Ştatlarının tarixinə aiddir. Deməli, mətn verib bizə. Mətndə deyir ki, o prezident kimi ABŞ-ın hərbi mövqeyini gücləndirmək siyasəti yeridirdi. Həmçinin ABŞ-ın strateji silahlarını yeniləşdirmək və ulduzlar müharibəsi proqramını irəli sürdü. Avtomatik, yəni ulduzlar müharibəsi planını irəli sürdü deyəndə biz bilirik ki, bu Ronald Reagan'la bağlı sualdır bizim üçün. 1985-1988-ci illərdə onun SSR rəhbərliyi ilə silsilə görüşləri nəticəsində orta və yaxın mənzil raketlərinin ləğvi haqqında müqavilə qüvvəyə mindi. Və sual verir ki, mətndə bəhs olunan ABŞ prezidentinin, yəni Ronald Reagan'ın Harry Truman'dan fərqli cəhətini soruşur. Biz bilirik ki, 2-ci Dünya Müharibəsindən sonra 45-ci ildə Franklin Roosevelt'in ölümündən sonra prezident Harry Truman oldu, vitse prezident idi və prezidentliyi Harry Truman'ın öz səlahiyyətinə götürdü. Cavablara baxırıq, cavabda nə yazır? SSRİ ilə qarşı durmanı yumuşatmaq siyasətində ciddi addımlar atılması. Harry Truman'ın xarici siyasət dövrünün, ABŞ-ın xarici siyasətinə biz nəzər yetirəndə orada belə bir cümləni götürürük. Bu dövrdə Amerikan əhalisini nə narahat edirdi? Amerika əhalisini narahat edən səbəblərdən biri SSRİ-nin yürütdüyü atom cəsusluğu idi. Yəni, Amerikada atom silahı vardı və SSRİ cəsusluqla bağlı müəyyən addımlar atırdı ki, atom silahına nail olsun. Əgər bu proses var isə, təbii ki, SSRİ ilə Amerika arasında müəyyən qarşı durmada mövcud idi. Amma Reaganın dövründə mətnində də göstərildiyi kimi yaxın və orta mənzili raketlərin ləğvi ilə bağlı müqavilələr imzalanır və Reaganın dövründə biz bilirik ki, SSRİ-də hakimiyyətə Qarbaçov idi və Qarbaçovun dövründə Amerika ilə münasibətlər müəyyən qədər təbii ki,
yumuşalmağa doğru gedirdi. Deməli bu A bəndi düzgün cavabdı. Reaganın dövründə Amerika ilə yumuşalma siyasəti yeridirdi və Harry Truman'ın dövründə isə artıq dünya iki sistemə bölünməyə başlamışdı ki, nəticəsində soyuq müharibə başlayacaq. Bu kapitalizm və sosializmin mübarizəsi. Ona görə orada yumuşalmadan biz danışa bilmərik. Tutam deyək ki, digər cavablara baxaq. Yazır burada SSR-nin Yunanistan və Türkiyəyə təsirinin gücləndirməsinin qarşısının alınması. Təbii ki, bu Truman doktrinasından söhbət gedir. Təbii ki, bu Truman'a aiddir və Reagan dövründə belə bir siyasət yoxdur. Beynəlxalq aləmdə ABŞ-ın hərbi mövqeyini gücləndirmək. Təbii ki, ABŞ prezidentlərinin hər birinin yürütdüyü xarici siyasətin iki növbədə məqsədlərindən biri ABŞ-ın dünyada hərbi mövqeyini möhkəmləndirməkdir. Bu Truman'a da aiddir və digərlərinə də aiddir, o cümlədən Reagan'a da aiddir. Qərbi Avropa dövlətləri ilə əlaqələrin inkişaf etdirilməsi. Bütün ABŞ prezidentləri təmin dövrdə Qərbi Avropa ilə münasibətləri gücləndirməyə çalışıblar. Təbii ki, hər ikisində kapitalizm sistemidir. O cümlədən də bu Reaganla Trumanın oxşar cəhətidir, fərqli cəhət ola bilməz. Və Y-bəndində ABŞ-ın NATO-da aktiv rol oynaması. Təbii ki, Harry Truman'ın da dövründə 49-cu ildə NATO yaranır, təbii ABŞ-ın rəhbərliyi ilə və ABŞ indinin özündə də NATO-nun üzvü olduğuna görə bu da fərqli cəhət deyil, oxşar cəhətdir və düzgün cavab A bəndidir. 79-cu sualda Abbasilər xilafəti və Şirvanşahlar dövlətinin tarixinə aid ümumi cəhətləri soruşur. Abbasilər xilafətinin tarixini biz bilirik, 750-1258-ci ildir və Şirvanşahlar dövlətinin tarixində bilirik, 861-ci ildən 1538-ci ilə kimi. A bəndində, düzgün cavab təbii ki A bəndidir, orada yazılır ki, Böyük Səlcuq dövlətindən asılı vəziyyətə düşmələri. 1038-ci ildə yaranan Səlcuq dövləti 1-ci Toğrulun rəhbəri ilə qərbi doğru yürüşlərə başlayır və bu qərbi doğru yürüşlərində 1055-ci ildə Bağdadı tutub Abbasiləri özündən asılı vəziyyətə salır və yaxın şərqdə, yəni şərq zonasında Abbasilərin siyasi hakimiyyətinə son qoyulur və Alparslanın dövründə 1066-cı ildə Şirvanşahlar dövləti də deməli Böyük Səlcuq dövlətindən asılı vəziyyətə düşür. Deməli A bəndi Abbasilər və Şirvanşahlar dövlətinə aid oxşar cəhətdir. Digərlərinə baxa bilərik. Hülaki dövlətindən asılı vəziyyətə düşmələri. Əslində, Hülakülər Abbasilər asılı vəziyyətə salmayıblar. 1258-ci ildə Abbasilərə son qoyublar. Ona görə də Şirvanşahlar düzdə Hülakülərdən nasıl olub? Bu, oxşar cəhət, ümumi cəhət ola bilməz. Yəni, Abbasilər Hülakülərdən asılı vəziyyətə düşməyiblər. Abbasilərə son qoyulub. C bəndində Səlcuqlara qarşı Bizansla müttəfiq olmalarından söhbət gedir. Şirvanşahların Bizansla müttəfiqliyi ilə bağlı biz heç bir məlumat keçmirik və ərəblərin də Abbasi xilafətində Bizansa münasibətini bilirik, təbii ki, düşmənçilik mövqeyində idi. Bu da ümumi cəhət ola bilməz. D bəndində Əməvilər sülaləsinin tənəzzülü nəticəsində yaranmaları. Şirvanşahlar dövləti 861-ci ildə yaranıb. Həmin vaxt Əməvilər sülaləsi yox idi. Abbasilər sülaləsidir. Şirvanşahlar dövləti Abbasilər sülaləsinin Abbasilər dövründə, yəni Ərəb xilafətinin zəifləməsi nəticəsində yaranıb. Buna görə də Əməvilər sülaləsinin tənəzzülü nəticəsində yaranan sülalə Abbasilər xilafətidir. Abbasilərin zəifləməsi nəticəsində də Şirvanşahlar yaranır və beləliklə Şirvanşahlar Əməvilər sülaləsinin zəifləməsi nəticəsində yarana bilməz. Bu da düzgün cavab deyil və ümumi cəhət ola bilməz. Y bəndində Monqol yürüşləri nəticəsində süqut etmələri, B bəndində göstərdiyi kimi Hülakilər dövləti Abbasilərə son qoyub 1258-ci ildə, yəni Monqollar 1258-ci ildə Abbasilərə son qoyub. Amma Şirvanşahlar dövlətinə son qoyan Səfəvilərdir 1538-də. Deməli, bu cavab da düzgün ola bilməz. Yəni, Abbasilərə Monqollar son qoysa da Şirvanşahlara Monqollar son qoymayıb. Deməli, nəticədə düzgün cavab A bəndidir. 80-ci sualda Osmanlılarla bağlı verilən iki döyüş var. Nikbolu və Otluqbeli döyüşləri. Siz bilirsiniz ki, Nikbolu döyüşü 1396-cı ildə Osmanlılarla
deməli Avropa sərbçilər arasındadır. Bu çexlər, macarlar, nə bilim almanlar və digərləri. Nikbolu döyüşündə Osmanlılar qalib gəldilər və Bolqarıstan dövlətinin varlığını son qoydular. İldırım Bəyazitin dövründədir bu. Otluq beli döyüşü də Osmanlıların ağ qoyunlarının apardığı döyüşdür. 1473-cü ildə burada ağ qoyunlar məğlub olub. Yəni hər iki döyüş Osmanlılara aid oldu və hər iki döyüşdə Osmanlılar qalib gəlib. Deməli düzgün cavab B bəndidir. Osmanlıların qalib gəlməsi. Digər cavablara baxa bilərik. Bizans və Serb qoşunlarının Osmanlılar tərəfindən məğlub edilməsi. Təbii ki, otluq beli döyüşü ağ qoyunlarındandır. Bunun Bizansa və Serblərə dəxli yoxdur. Ona görə də oxşar cəhət ola bilməz. C bəndində Ağqoyunlar qalib gəldi yazır. Ağqoyunlar deməli Malatya döyüşündə qalib gəlib Osmanlılara bilirik. Nikbolu döyüşündə Ağqoyunlar heç bir dəxili yoxdur. Dedik ki, Avropa sərbçilərlə, Çex, Macar, Bolqar və digərlərlə baş verən döyüşdür. Orada da Ağqoyunlar iştirak eləməyib və ümumi cəhət ola bilməz. D bəndində yazır ki, Serbiya Osmanlı dövlətinə qatılması. Serbiyanla Osmanlıların iki döyüşünü keçirik biz. Bir Çirmən döyüşüdür 1371-də 1. Muradın dövründə və Serbiyaya son qoyulması Yıldırım Bəyazidin dövründə, yəni 1. Muradın başladığı və Yıldırım Bəyazidin başa çatdırdığı deməli Kosova döyüşündədir 1389-cu il. Deməli bu Serbiyanın aparılan döyüş deyil, bu da ümumi cəhət ola bilməz və Y bəndində Balkanlarda Osmanlıların mövqeyi möhkəmləndi yazır. Təbii ki, Nikbolu döyüşündən sonra Balkanlarda Osmanlıların mövqeyi möhkəmlənir. Serbiyanın tutan Osmanlılar artıq Nikbolda, Bolqarıstanda da son qoyurlar. Amma otluq beli döyüşü ağ qoyunlarından olub və burada Osmanlılar əsasən ağ qoyun ərazisində Qafqazda möhkəmlənməyə çalışırdılar, İran ərazisində möhkəmlənməyə çalışırdılar və bunun da Balkan yarımadasına heç bir dəxli yoxdur. Deməli, düzgün cavab B bəndi. Hər iki döyüşdə Osmanlılar qalib gəlir və çox sadə bir cavab da veriblər. 81-ci sual Azərbaycan Respublikası müasir dövrümüzə aiddir. 21-ci əsr daxili və xarici siyasəti ilə bağlıdır. Deməli, 21-ci əsrin daxili siyasəti ilə bağlı sualımızda İlham Əliyevin Avropa Şurası Parlament Assambleyasının vitse prezidenti seçilməsi veribdir. Birinci. Təbii ki, İlham Əliyev 2003-cü ildə Avropa Şurası Parlament Assambleyasının vitse prezidenti seçilir, amma bu 21-ci əsrə aid olsa da daxili siyasət deyil. Ona görə də A bəndini götürmürük. B bəndində yazıb Silahlı Qüvvələrə Yardım Fondunun yaradılması. Təbii ki, biz bilirik ki, Silahlı Qüvvələrə Yardım Fondu 21-ci əsrin əvvəlində yaranıb və bu daxili siyasətə aiddir. Çünki Azərbaycanın öz silahlı qüvvələrinə yardım fondudur. Deməli, bu 21-ci əsr daxili siyasətimizə aid olduğuna görə abituriyentimiz də götürüb, 1-ə B götürüb. C variantına baxa bilərik. Azərbaycan Respublikasının Konstitusiyasının qəbul olunması. Azərbaycan Respublikasının Konstitusiyasının qəbul olunması 1995-ci il 12 noyabr aiddir və bu 21-ci əsr aid deyil. Ona görə A bəndində D düzgün variantdır. Xarici siyasətə baxırıq. A-da yazılıb Bakı-Tiflis-Ərzurum qaz kəmərinin çəkilməsi haqqında sazişin imzalanması. Bu, təbii ki, xarici siyasətə aiddir. Çünki burada biz bilirik ki, Azərbaycan, Gürcüstan və Osmanlının 2001-ci ildə bağladığı müqaviləyə əsasən Bakı-Tiflis-Ərzurum qaz kəməri çəkilməli idi və 6-cı ildə də 6-7-ci ildə bu qaz kəməri fəaliyyətə başladı. Bu xarici siyasətə aiddir. 2-də də bizdə abituriyentimiz də yazıb A variantı düzgündür. Digərlərinə baxa bilərik. Heydər Əliyev fondunun yaranması 2004-cü ilə aiddir və 21-ci əsr aid olsa da bu daxili siyasətdir. Xarici siyasətin heç bir əlaqəsi yoxdur. Ona görə biz bunu götürmürük 21-ci əsr aid olsa da. Bir də C bəndi İpək yolunun bərpası üzrə Bakı bəyannaməsinin imzalanması. İpək yolunun bərpası üzrə Bakı bəyannaməsinin imzalanması 98-ci ilin sentyabrına aiddir və xarici siyasət olsa da 1998-10-cu il olduğuna görə 21-ci əsrə aid deyil və düzgün cavab təbii ki A bəndidir. 83-cü sual 1-ci Dünya Müharibəsi dövrünə aiddir. 1-ci Dünya Müharibəsi dövründə Böyük Britaniyanın xarici siyasəti üçün xarakterikdir. Sualımız bundan ibarətdir. 1-ci Dünya Müharibəsi 1914-18-ci illərə əhatə eləyir və cavablara baxa bilərik.
Birinci zabıta yazılır ki, yəni açıq tipli suallarda, Şeyx Məhəmməd Xiyabanın başçılıq etdiyi milli hökumətin süquta uğradılmasında qarcarlara yardım etməsi. Deməli, Şeyx Məhəmməd Xiyabaninin milli hökuməti yaranıb 1920-ci ildə iyunun 23-ündə və sentyabrın 14-ünə kimi mövcud olur. 1920-ci ildə yarandığına görə bu hökumət, təbii ki, Birinci Dünya Müharibəsi artıq 18-ci ildə bitmişdi və Birinci Dünya Müharibəsinə aid deyil. Ona görə bir, bizə lazım olan sualın cavabı deyil. İki də yazır, Sentro-Kaspi diktaturasına hərbi yardımın göstərilməsi. Sentro-Kaspi diktaturası bilirik ki, Bakı Xalq Komissarları Sovetinin süqutu nəticəsində yaranır. 1918-ci il Mart soyqırımından sonra 25 apreldə Şamiyanın rəhbərliyi Bakı Xalq Komissarları Soveti yaranır və bu Bakı Xalq Komissarları Soveti Azərbaycan və Türkiyə ordusunun Nurpaşanın rəhbərliyi Bakı hücumu nəticəsində süqut edir. Yəni, Bakını müdafiə edə bilmədiyinə görə daxili fikir ayrılığından süqut edir. Bakı Xalq Komissarları tərkibində olan SR Mecevik Taşınaqlar Bakını Türklərdən xilas eləmək üçün İngilislərin Bakıya gəlməsini təklif edirlər və iyulun 31-də 18-də keçirilən son iclasda bu tələb olunur. Təbii ki, Şamiyanın rəhbərliyi edildiği Bolşevik fraksiyası buna razı olmur deyənə, avqust ayının 1-də SR Mecevik Taşınaqlar Sentro-Kaspi diktaturasını yaradılar, Bakını idarə etmək üçün yeni hökumət yaradılar və İngilisləri Bakıya yardıma çağırırlar. Bu hadisə 1918-ci il avqustun 4-də olur. Deniz Teridin rəhbəri ilə İngiliz qoşunları Bakıya gəlir, Sentro-Kaspiyaya yardıma gəlir və avqustun 4-də olduğuna görə və biz bilirik ki, bu dövrdə hətta Dünya müharibəsi bitməmişdi. Dünya müharibəsi noyabr ayının 11-də bitəcək və bu hadisə təbii ki, Dünya müharibəsi dövrünə aiddir və İngilislərin Sentro-Kaspiyaya yardımıdır. İkinci cavabımız təbii ki, düzdür. Üçüncü cavabımıza baxırıq. AXC-nin 3-cü hökumətinin Azərbaycanda yeganə səlahiyyətli hakimiyyət kimi qəbul edilməsi. Biz Azərbaycan Xalq Cümhuriyyətini keçəndə bilirik ki, Türk qoşunları Bakını azad edəndən sonra bizim hökumətimiz Bakıya köçür və Mudros barışığına əsasən, oktyabrın 30-da imzalanan Mudros barışına görə Türklər müharibəni uduzmuş olur və Türklər Bakını tərk eləməli idilər. Bu müqaviləyə görə İngilislərə təhvil verməli idilər Bakını, daha doğrusu İngilislər Bakıya gəlirdi və İngilis generalı Thompson Bakıya daxil olur və bizim hökumətimiz çox çətinliklə olsa Thompsonla dil tapa bilirlər və dekabrın 7-si bizim parlamentimiz açılır və 1918-ci ilin dekabrında 3-cü hökumətimiz yaranır dekabr ayının 26-sında və bu hökuməti dekabr ayının 28-də Thompson Azərbaycanda yeganə hakimiyyət orqanı kimi tanınır. Bu, 1918-ci ilin dekabrın 28-də baş verən hadisədir və artıq Birinci Dünya Müharibəsi həmin vaxtı bitmişdi. Çünki Birinci Dünya Müharibəsi bir ay əvvəl, ay yarım əvvəl, noyabr ayının 11-də bitib. Yəni, bu da Birinci Dünya Müharibəsi dövrünə aid ola bilməz. Dördüncü cavabda Çanakkala boğazını ələ keçirmək üçün plan hazırlanması. Təbii ki, Çanakkala döyüşünü biz bilirik ki, Birinci Dünya Müharibəsinə aid 15-16-cı illərə və bu müharibədə İngilislər, o cümlədən İngilislərin Böyük Britaniyanın dominyonu olan Cənubi Afrika İttifaqıdır, Kanadadır, Yeni Zelandiyadır, daha doğrusu Avstraliyadır, buradan qoşunlarda iştirak edir digər dövlətlərdən bir yerdə. Çanakkala boğazının ələ keçirilməsi üçün İngilislər plan hazırlamışlar və təbii ki, məğlub olmuşlar. Bu, Birinci Dünya Müharibəsi dövrünə aid olan hadisədir və bizim sualımızın cavabıdır. 5-də Ərəb tayfalarını istiqlaliyyət vəd edərək Osmanlı dövləti əleyhinə mübarizəyə təhrik etməsi. Birinci Dünya Müharibəsi illərində biz bilirik ki, Ərəb yarımadası Osmanlı İmperiyasının tərkibindədir və İngilislər Ərəblərə deməli, vəd verərək onları öz tərəflərinə çəkmişdilər ki, Osmanlılara qarşı istifadə eləsin onlardan və bu Ərəblər də Osmanlılara qarşı müəyyən tədbirlər görmüşdülər və o hadisələr siz tarixdən də bilirsiniz ki, deməli, Ərəblər hətta Osmanlı əsgərlərini əsirdə almışdılar və kütləmarə döyüşdə olmuşdu Bağdadın işğalı ilə bağlı. Təbii ki, bu düzgün cavabdır ki, Ərəb tayfalarını Osmanlılar öz tərəflərinə çəkmişdilər. Yəni, bu elə bir hadisə
baş veribdir. Deməli, bizim düzgün cavabımız abituriyentimizdə düz götürdüyü kimi ikinci, dördüncü, beşinci cavablardır.